evlatları var. Allah Rəhmanın da Sabirin de canını sağ eləsin. Bu oğlan da Fəqan Rəhman oğlu. Yəni bu ilə mən Bakı kətlərində çox toylarda olan. Sizden bir dakika Qara Zurnada bir musiqi çələngi ifa eləsin qardaşımız dinləyək. Necədir bu? Sonra yine okuyan okuyacak Allah koysa. Elman burada, biz burada. Xanlar burada, biz burada. Murat Xan öpürəm səni qardaşım. Sənin adından Nicat təbrik. Nicat buradadır yerində. Çalacaq indi əlində. Problem yok. Ağsaqqalımız Cəfər babaya mən hamının adından çox mar edirəm. Allah Cəfər kişini hörmətli, qüdrətli, hörmətli, şöhrətli eləsin ki belə güzel evlatları var. Doğrudan da evlat gözəl olanda ata da sevinir. Allah Teala Famil Cəfər oğlunu ve bugünler İslam dünyasına qədəm basan Məhəmməd ümmət olan Yusuf Ülvi Famil oğlanlarını xoşbaxt eləsin. Çox maraqlıdır ki Ramazan bayramı günü Cəfəri Sadıq, yani imam adlı, Yusuf Peyğəmbər adlı, Ülvi də məhəbbət deməkdir. Bu həmişə məhəbbətimiz, sevincimiz belə məhzlərdə, şadların, toyların əsli olmasın. Cəfər ki, ürəkdən təbrik edirəm sənə. Sən demə Famil Azərbaycan deməkmiş. Halaldır Familə. Halaldır sizə ki belə evlatlar böyümüşsünüz. O yıl olsun elçinin toyunda görüşecek inşallah. Yani Kamil yoktu burada, beyimizin emisi. Ben rayonda değil. Allah onun adına da təbrik edirəm. Elvin adına, elçinin adına. Ben dayıları çok sürem. Sen dersen şimdi benim dayım olur da. Bir dayısı da Qabil dayı. Allah onun da canını sağırsın. Qabil dayının. Onun adına da təbrik edirəm. Zahid bayramına da minnettarım. Məharət dostumla burada öpürəm onu bağırmamasına. Fəqan. Sevinək her an. Sübrəmizdə birləşir bütün Azərbaycan. Buyursun Fəqan dostumuz. Məzum ol dəyanət. Sövrəmizdə var bolluca neymət. Belə şanlıq olsun. Hamının ocağına qismət.
Təbriz Allah canın sağ olsun. Zahid müəllim minnətdaram sizə də qardaşım. Famil Şərifov. Famil Şərifov Cəfər oğlu. Zəhmət olmasa. Tələ bilir məclis. Elvin. Ay Elvin. Famili gətir bura. Qaqam. Ay bala. Təsəmmüdən maşəlləyəcək bura. Allah səni sağlasın, bəli, sənətkar ocağından getirməsi belə olmalıdır. Famil gəlsin bura, famil!